Laçında, Laçın şəhərində şəhər günü tədbirləri keçirilir. İki gün davam edəcək tədbirlər Laçın şəhərinin Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycana təhvil verilməsinin il dönümünə təsadüf eləyir. Silsilə tədbirlər şəhərin müxtəlif yerlərində keçirilir. Hazırda olduğumuz ərazidə isə konsert proqramları və müxtəlif proqramlar nümayiş etdirilir. Laçın sakinləri, eləcə də şəhərin qonaqları bura gələrək buradakı tamaşalara baxa və şovları izləyə bilirlər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2023-cü il 31 iyul tarixli sərəncamı ilə 44 günlük vətən müharibəsində əldə olunmuş tarixi qələbəni əbədləşdirmək məqsədi ilə işğaldan azad edilən ərazilər üzrə şəhər günləri təsis olunub. Bununla əlaqədar olaraq Mədəniyyət Nazirliyinin Laçın rayonu üzrə Azərbaycan Prezidentinin xüsusi nümayəndəliyinin təşkilatçılığı və Heydər Əliyev fondunun dəstəyi ilə avqustun 26-sı və 27-sində İşğaldan azad olunan tarixi torpağımızda, Laçında, zəngin proqram hazırlanıb. İki gün davam edəcək tədbirlər Bayraq Meydanı, Həkəri çayının sahili, mənzərəli terrasda daxil olmaqla bütün şəhər mərkəzini əhatə edir. Laçın şəhərinin Bayraq Meydanının qarşısında gün ərzində sarı aşıq və yaxşı dastan tamaşası nümayiş olunur. Laçın çay ənənələrinin təqdimatı məqsədi ilə çay dəstgahı, müxtəlif sənətkarlıq nümunələri, suvenirlər, zərgərlik, keramika və s. bu kimi məmulatların satışının təşkil olunduğu Laçın bazarı qurulacaq. Milli geyimdə olan aktyorların ifasında immersiv oyunlar, milli personajlardan hazırlanan maskotların gəzintisi təşkil edilir. Gördüyünüz kimi bunlar milli musiqi alətlərinin miniatür formalarıdır. Bunları biz özümüz əl işlərdir, özümüz hazırlayırıq. Hamısı gördüyünüz kimi ağacdan yolunma işlərdir bunlar. Deməli, bunun Laçınla bağlı odur ki, bizim milli musiqi alətlərimizdir və milliliyimiz Laçın şəhərində gözəl belə nümayiş etdirilir. Fikir versəz, bax, bəzi rəqamlarda Qarabağ Azərbaycandır, xarı bülbül onları qurulmuşuq. Yəni, bu bizim Azərbaycanın ən azından milliliyini Laçında təmsil etmək bizim üçün qürur vericidir. İlk növbədə yumşaq oyuncaqlarımı göstərim. Bunlar tekstil heykəltaraşlıqdır. Hər növ böyük ölçüdə kuklalarım var. Milli üslubda işləyirəm. Sonra 21-ci əsrin quraması deyirlər. Yeni növ quramalarımdır. Və ən əsası dəri işlərimdir ki, bunu dünya üzrə masterklasslara çıxıram bu işlə. Təbii olduğu üçün dəri, təbii boyalarla onları rəngləyirəm və onlardan həm divar rəsimləri, həm çantalar, həm geyimlər hazırlamaq mümkündür. Gözəl təəssüratlar var. Öz torpağına artıq sahib kimi gəlmək, bundan gözəlisi nə ola bilər ki? Onu öyrənmənə belə gəldi ki, hər bir Azərbaycanlı torpağının, ağacının, daşının qədrini bilməlidir, bir-birinin qədrini bilməlidir. Dövlətinin, millətinin qədrini bilməlidir, bayrağının qədrini bilməlidir. Millət bu deməkdir, vətən bu deməkdir. İndi dünya hamısı bura baxır. Bizə baxır, Azərbaycana baxır. Və bu günləri burada bu cür təmtaraq 9 ay müddətində eləmək, bu çox böyük bir şeydir. O yolları gələndə baxırsan ki, hər kəs bu torpağa sahib çıxmaq istəyər də, bu meşəyə, bu gözəlliyə, bu təbiətə. Ona görə bir-birimizin yanında olacağıq, bir-birimizə dəyər verəcəyik və dövlətimizin, bayrağımızın yanında olacağıq. Əsas iş budur. Çox gözəl tədbir idi. Bir ildə bu boyda şəhər düzəltmək, bu işləri görmək hər dövlət, hər millətin işi deyək, biz onu bacardı. Allah şəhərdən zərəmət eləsin, dövlətin qarşısına zərəmət eləsin olsun ki, bir ərzində bu boyda şəhər, Laçı kimi gözəl bir şəhəri, yenidən əvvəlkindən də gözəl bir görüşəndə Laçınlara təqdirlər var olsunlar. Bir də abdur Laçınlara təbrik edirəm, Laçı kimi nasibəti ilə. İnşallah bu gündən sonra biz əbədi bu qonaqları yaşayacaq inşallah. Təbii ki, siz kimi insanlar da bizim daimi qonağımız, başımızı gözümüzü sizlər inşallah. Bugün bizim ən xoş günümüzdür demək olar. Doğmalarına qucaq açan Laçınım, azadlığım mübarək deyirəm. Bütün Laçınlıları ürəkdən təbrik edirəm bugün münasibəti ilə. Bugün biz sevinirik. Amma sevincimizə görə şəhid analarına, şəhid övladlarına, şəhid bacılarına minnətdarıq. Onlara dönə-dönə minnətdarıq ki, bu günü bizə onlar bəxş elədi. Və bizim Ali Baş Komandan Cənab İlham Əliyev 30 ildən sonra erməni qəfəsindən, erməni əsirliyindən, erməni tuslaqlığından
Laçınımızı onların elinden koparıp aldı ve bize bəxş elədi. En esası biz sevinirik ona göre ki, Laçınımızı ve Azerbaycanımızı birbaşa bütün dünya tanıdı. Mən 31 ildir buradan uzaqda yaşamışam. Çox şükür bugünkü günə ki qayıtmışıq öz elimizə. Öz Laçımızda belə böyük bir tədbirin keçirməsi bizim üçün çox qürur vericidir. Çox sevinirik. Siz də çox xoş gəlmişsiniz bizim elimizə. Həmişə sizi kimi qonaqlar olsun bizim elimizdə, obamızda. Çox gözəl təəssüratlarla ayrılırıq bu tədbirdən. Prezidentimizin şəxsən özü iştirak eləyib. Bizim üçün ən gözəl gündür. Sevincimizin həddi-hüdudu yoxdur. Çünki sevinci may ayından bu yana neçə ayda ancaq biz sevinç yaşayırıq. Bu il may ayının 28-də Azərbaycan Prezidenti İlham Əliyevin Laçınlılarla görüşünün keçirildiyi məkan, mənzərəli terasda xalq tətbiqi sənəti üzrə ustad dərsləri keçirilir. Bura şəbəkə, həsir sənəti, duluşçuluq, misgərlik, xalçaçılıq, tikmə, papaqçılıq və digərləri daxildir. Həmin məkanda Laçın mənzərəli adlı rəsm sərgisi də açılıb. İncəsənət düşərgəsində isə rəsm əsərlərinin çəkilməsi və ceyran maketlərinin boyanmasını izləmək mümkündür. Laçının mənzərəli məkanlarından birində qurulmuş I Love Laçın bölməsində isə qonaqlar şəhərin füsünkar təbiətini seyr edə, bu gözəlliyi öz telefonlarının və fotoaparatlarının yaddaşına köçürə bilərlər. Burada eyni zamanda Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrı və bu mədəniyyət ocağının nəzdində fəaliyyət göstərən Oyuq Teatr Studiyasının, Şuşa Dövlət Musiqili Dram Teatrının təqdimatında müxtəlif tamaşaları izləmək mümkündür. Laçın şəhəri gününün təntənəli qeyd edildiyi daha bir məkan Həkəri çayının sahili bulvar ərazisidir. Burada fəaliyyət göstərən kulinariya məkanında Laçın mətbəxinin təqdimatı keçirilir. Hünər meydanında zorxana, pəhləvanlar və kəndirbazların çıxışlarını, Uşaq İncəsənət Festivalının yay düşərgəsində finala çıxmış şagirdlər rəssamlıq, dekorativ tətbiqi sənət və digər istiqamətlər üzrə təqdimatlarını izləmək mümkündür. Laçın şəhəri günü möhtəşəm qala konsertlə davam etdi. Tanınmış ifaçıların iştirakı ilə Vətən, Qarabağ, Laçın mövzularında əsərlərin təqdim olunduğu konsert bütün iştirakçıların ifasında Rauf Hacıyevin Azərbaycan mahnısı ilə yekunlaşdı. Azərbaycan. 26 avqust Laçın şəhəri gününün təntənəli məqamlarından daha birisi isə axşam saatlarındakı möhtəşəm atəşfəşanlıq oldu. Otuz illik işğal dövründə Ermənistan tərəfindən şəhərlərimiz, kəndlərimiz, qəsəbələrimiz viran edilmiş. Mədəni irsimizə böyük zərbə vurulmuş. Tarixi, mədəni və dini abidələrimiz, məscidlərimiz dağıdılaraq vandalizmə məruz qalmışdılar. İşğaldan azad edilən Qarabağ və Şərqi Zəngəzur hazırda yenidən qurulur. Ərazilər minalardan təmizlənir, sürətlə geniş miqyaslı bərpa və yenidən qurma işləri aparılır. Məcburi köçkünlərin öz doğma yurdlarına dönüşü üçün Azərbaycan Respublikası Prezidentinin 2022-ci il 16 noyabr tarixli sərəncamı ilə təsdiq edilən Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramının icrasına başlanılıb. Digər rayonlarla yanaşı artıq Laçın şəhərinə də məcburi köçkünlərin qayıdışı təmin olunub. Və bugün burada Laçınların öz şəhər gününü qeyd etməsi də bu istiqamətdə aparılan ardıcıl işlərin nəticəsidir.